50 ilə yaxındır əhaliyə xidmət edən köhnəlmiş subartezyan quyularının istismar müddətini tamamlaması yeni quyuların qazılmasına ehtiyac yaradırdı ki, hazırda bu işlər ölkənin demək olar bütün bölgələrində davamlı şəkildə aparılır. Quyular əsasən kəndə yaxın ərazilərdə, yaşayış məntəqələrində qazılır. Subartezyan quyularının qazılması işlərini isə Respublika üzrə Sumqayıt Milya Servisi İdarəsi reallaşdırır. Son 17 il ərzində Cənab Prezidentin sərəncamları ilə 2991 subartizyan quyusu qazılıb. Ümumilikdə Melorasiya və Su Təsərrüfatı Səhmdar Cəmiyyəti tərəfindən 8094 subartizyan quyusu istifadə olunur. Bugünə kimi qazılan quyuların hər biri tam işlək vəziyyətdədir. Ancaq ötən əsrin 3-cü yarısında istifadəyə verilən quyular üçün bu ifadəni işlətmək mümkün deyil. Hazırda uzun illər istifadə olunan və əhalinin tələbatını ödəyə bilməyən subartezyan quyularının yaxınlığında yeni, tam müasir quyuların qazıntısı aparılır. Hal-hazırda biz Tərtər rayonu Hüseynli kəndində köhnəlmiş, yəni sovetlər dönəmindən qalmış quyunun bərpası işləri görülür. Belə ki, 1975-ci ildə fəaliyyətdə olan quyu öz iş rejimini tamamilə itirmişdir. Biz həmən quyunun 10 metrliyində yeni subartezyan quyusu qazırıq və işlər bütün Tərtər rayonu ilə yanaşı Azərbaycanın başqa rayonlarında da həyata keçirilir. Subartizyan quyusundan istifadə olunan rayonlarda, bütün rayonlarda köhnəlmiş quyuların yeni bərpası nəzərdə tutulur ki, köhnə quyuları yeni quyularla əvəzləyirik. Əsasən bostan və tərəvəz bitkilərinin əkini ilə məşğul olan Hüseynli sakinləri suvarma suyu ilə yanaşı, artıq içməli suya olan tələbatlarının da ödəniləcəyini bildirirlər. Kartof əkirik, xiyardı, lobya, göy göyərti. Biz bu sudan bir balaca əziyyət çəkirdik qismən. Təzə bir, yeni bir artizan layihəsi gəlibdi. Çox gözəl, indən belə biz suvarmadan çox gözəl, çox geniş istifadə edə biləcəyik. Bizim ən böyük problemimiz içməli suyuydu. Son vaxtı artizanımız çox zəiflədi. Bizə də məlumat verdilər ki, yeni quyu vurulmalıdır. İçməli sudan da çox körüq çəkirdik. Amma bu günlərim şükür, içməli suyumuz vurulur. Dərinliyi 150 metr olan yeni subartezyan quyusu 15 gün müddətinə kənd əhalisinin istifadəsinə veriləcək. Quyunun qazıntı işləri yekunlaşdıqdan sonra ətrafı çəpərlənəcək və elektrik enerjisi ilə təmin ediləcək.